Bəlğəmli öskürəklər zamanı xəstə öskürür, səhər, axşam, günorta ağzı dolusu bəlğəm ifraz eləyir. Bəlğəmin rəngləri də müxtəlif ola bilər burada. Sarı bəlğəmlər ola bilər, şəffaf bəlğəm ola bilər, yaşıl rəngli. Şəffafın heç bir qorxusu yoxdur. Onun tərkibində heç bir mikrob biz əkirik çıxmır. Amma sarı və yaşıl bəlğəmlər ciddi xəstəliklərin əlamətidir. Ümumiyyətlə bar verən niyə öskürək deyirik bəlğəmli öskürəklərə? Çünki bunların arxasında nə dayanıb? Bunların arxasında müxtəlif xəstəliklər dayanıb. Əsasən görürsüz, siqaret çəkmək bunu gizlədir. Necə gizlədir? Deməli, xəstə öskürür, öskürür illər boyu, öskürür, öskürür, deyir, əşi, siqaret çəkirəm, elə illərdir öskürürəm, babam da belə öskürmüşdü. Halbuki o başa düşmür ki, xərçəngə yoluxub artıq onun orta mərhələsindədir, ikinci mərhələsindədir, xərçəngə üçüncü yoluxma mərhələsindədir. Riski. Məsələn, bəlkə onda vərəm başlayıb, kimdənsə yoluxub, hər birimizin orqanizmimizdə vərəm çöpü də var, xərçəng hüceyrəsi də var, hər birimizin orqanizmimizdə müxtəlif xəstəliklərin nədənləri var. Niyə o meydana çıxmır? O ona görə meydana çıxmır ki, insanın immuniteti yüksək olmalıdır.